Gəlin o süjeti izləyək. Dünən canlı bağlantıda o qədər də təbrikə, ay sağ ol. Allah sağlıq versin, bərəkətli ömür versin. Gözəl balası Hüseyin. Sağ salamat böyüsün. Baxaq. Herkes beyaz olsun, beyaz güller. Saçları və maşallah olsun, böyüdü, gözü dolusu görəsən Röyan. Təbrik edirik biz. Təbrik edirik. İnşallah ən gözəl günlər görsün. Balalarını, balasının xoş günləri görsün. İnşallah. Yəni bizim gözəl sənətkarımızdır. Allah var eləsin. Hə, və dünən bir xanımı orada gördünüz ağlayan. Ay, sağ ol. O xanım Röyanın fanatıdır. İndi ağ geyinməmişdi, mavi rəngdə, daha döysə tünt göy rəngdə bir libasta gəldi. O qızı bıraxmadılar deyəsə içəri. Mən sənə deyim ki, onun Röyanın xəbəri yox idi ondan. O, inandırım sənə deyəsə deyərdik. Röyə onu içəri keçirərdi, deyərdik ki, əyləş burada. Yəni, inanmıram ki, Röyə onu elə bir hərəkət edirdi. Bəlkə indi ağ baldar olmayıb. Röyə gələndə soruşarıq. Hədə, yəni o işlərlə deyil, Röyə məşğul olub da təşkilatçı var orada, o işləri görənlər var. Ağladı, yazığım gəldi o qızı. Hədə, adam reyps olur.